Həqiqətən də bu gün olduqca önəmli bir gündür. Elə bir gündür ki, bütün peyğəmbərlər bu gün üçün gəliblər. 124 min peyğəmbərlər gəlib, təbliğat aparıblar. Həqiqətdə yol açıblar bugünkü gün üçün. Bugünkü günün sahibinin gəlişi üçün yol açıblar. Peyğəmbərin gəlişinin hədəfini mütaliə eləyəndə, fəlsəfəsinə diqqət eləyəndə ki, Allah Taala nə üçün belə bir yürünü təyin edib və belə bir şəxsiyyəti yollayıb. Həqiqətən də insan Allah Taalanın yalnız bu neməti üçün şükür eləyə, Allaha həmd-i səna eləyə ki, nə yaxşı ki, bizim üçün Peyğəmbər yolladın, nə yaxşı ki, Ağa Rəsulallah kimi şəxsiyyəti cəmiyyətə, bəşəriyyət aləminə məbus elədin. Əgər belə bir şəxsiyyət gəlməsəydi, bəşəriyyətin taliyi olduqca azacaqlı, olduqca zülmətli bir həyat idi. Xanım Fatımə Ağa Rəsulallahın gəlişi haqqında söhbət eləyəndə bir neçə hədəfi o xütbədə bəyan edib və o hədəflərdən biri budur. Ki, xanım Fatımə sallallahu əleyhə buyurdu ki, Allah Taala Ağa Rəsulallahı yolladı və yollamaqdan da məqsədi budur ki, kəşəfə ənil qulubi bu həməha, qəliblərdən ibhamı, qaranlığı və çaşqınlığı aradan qalxızmaq üçün və cəla ənil əbsari huməməha və gözlərdən torpaqları, qəm-qüssələri cəla vermək üçün məbus elədi. Xanım Fatımə sallallahu əleyhə buyurur ki, Peyğəmbəri Allah Taala yollayıb, yollamağının da min cümlə məqsəd və hədəfi budur ki, insanları qəlbindən o çaşqınlığı, o ibham, qaranlığı, çaşbaşlığı, belə deyək, aradan qalxızmaq üçün, qəm-qüssələri onların gözündən aradan götürmək üçün. Tarixin ən görkəmli şəxsiyyətləri belə həyatın bəzən elə bir dalanlarına gəlib yetişirlər ki, şəkk-şübhəyə qərq olurlar. Öz həyatlarının hədəfində belə şəkk eləyirlər ki, biz dünyaya niyə gəlmişik? Niyə yaşamalıyıq? 70 il, 80 il əzab, əziyyət dünyanın müsibətləri ilə çarpışa və 70-80 il səndiyilə 100 ildən sonra insan dünyasını dəyişib və hər bir şeyə son qoyulsun. Bunun hədəfi nədir? Böyük görkəmli şəxsiyyətlər, nümunə olaraq mənim zeyhnimdə olan indi Qəzzalı kimi şəxsiyyət, Qəzzalı zamanasında balaca adam da yoxdur. Böyük görkəmli düşüncə sahibiydi. Amma onu ilə belə onun əhvalatında yazırlar ki, bu insan uzun müddət elmlə, dərslə məşğul olduqdan sonra öz düşüncələrində, öz varlığında belə şəkk elədi ki, bu düşüncələr və mənim əlimdə olan məlumat məni nicat verə biləcəkmi, ya yox? Bağladı bütün dəftər kitabını, məktəbi, dərsi, tələbəsi, hamısını bağladı, düşdü deyə çöllərə, çəkildi biyavana. Neçə ildir biyavanda yaşadı bu insan, yenidən düşüncələrini kökləyəndən sonra qeydi gəldi və kitab yazdı Əlmən qəzum minəzzəlal Zəlalətdən və azğınlıqdan nicat yolu adlı bir kitabı yazdı. Öz aləmində belə düşündü ki, sufili ancaq bizi xilas edə bilər. O da elə öz naqiz düşüncələrində. Yəni, bütün dünya, dünyanın önündə gedən şəxsiyyətlər görürsən ki, şəkk-şübhəyə qərq olub. Düzgün yolunu istiqamətləndirməyəndə görürsən ki, nəticə ala bilməyiblər, çaşqınlıqla üzləşiblər. Rəsulallahın deyil, gəlişi budur ki, insanları o çaşqınlıqdan xilas eləyə, düzgün yolu insanlar üçün tənzimləyə və yol göstərə və yol göstərib də. Böyük qətiyyətlə zəmanət də verib ki, gəlib əgər mənim sözmə qulaq assoz, mən dediyim istiqamətdə qədəm götürsöz, qiyamət ki, öz yerində elə bu dünyada xoşbaxt olacaqsınız. Bu dünyada saadətə, bu dünyada yəqinə çatacaqsınız. Bu dünyada yəqin əhli olacaqsınız. Qəm-qüssələr tamamilə aradan qalxacaq. İnsanın bugünkü gündə ən böyük bəlası
insanların giriftar olduğu qəm-qüssə və qəm-qüssələrin də ən böyük səbəbi gələcəyin qaranlığı olmasıdır. Gələcəyimiz, sabahımız bizim nə olacaq? Cəmiyyəti düşündürür. Sabahın işıqlı olmasını Rəsulullah vədə verib ki, əgər mənə qulaq assoz, sabah da işıqlıdır, parlaqdır və xoşbaxtçılıqdır və gələcək sabahın xoşbaxtçılığı ilə Rəsulullah zəmanət verib özü böyük ciddi və qətiyyətlə ki, heç bir iyni ucunda şək şübhə olmadan. Və bu istiqamətdə də bütün bəşəriyyəti bir yerə toplamağa cəhd edir. Bu da olduqca çox diqqət olunmalı bir məsələdir ki, Rəsulullahın şəxsiyyəti təkcə Ərəb yarımadasında xülasələşməyib, təkcə onlar üçün gəlməyib və təkcə İslam aləmi üçün gəlməyib, bütün bəşəriyyət üçün, bütün bəşəriyyət milliyyətindən asılı olmadan, coğrafi məkanından asılı olmadan, bütün bəşəriyyət, İslam insan adlı hər bir varlığı vardırsa, onların hamını üçün Allah təala bu şəxsiyyəti yollayıb ki, hamını bir yerə toplayaq. Rəngindən, xasiyyətindən, milliyyətindən, irqindən asılı olmadan hər kimdirsə, insandirsə bu çətrin altına daxil olma Peyğəmbər ona da mərhəmət edir. Həqiqətdən uzaq olmalısan ki, gələ milliyyətçilik düşüncəsini insanlarda tətbiq edir. Gör nə qədər bəladır bu, gör nə qədər müsibətdir bu ki, milliyyətçilik şuurları ilə bugünkü zamanıda gələ milliyyətçilik qabardalım. Rəsulullah məhz bunun üçün gəlib ki, tamamilə o cür rəzil xüsusiyyətlər, xoşa gəlməyən hallar hamısı məhv ola, hamı bir dənə vahid çətir altında toplaşa, hamı bir dənə söz deyə, hamı la ilahə illallah deyə, meydana qədəm qoyan gün ilk Rəsulullahın sözü bu oldu. Qulu la ilahə illallah tuflihu. Xoşbaxt olmaq istəyirsənsə, saadətə yetişmək istəyirsənsə deyil, la ilahə illallah deyil. Demir, Ərəb ol ki nə, demir Azərbaycan ol, nə bilim başqa millətlər ol ki nə, yo, deyil la ilahə illallah deyil, Allahın çətiri altına gəl, hamımız bir dənə söz deyiz və xoşbaxtçılıq, xoşbaxtçılığın rəmzi və kilidi bundadır. Allahdan istəyir inşallah, Allah Allah bu gözəl günü bütün bəşəriyyət üçün, müsəlmanlar üçün, mübarək eləsin inşallah.